Herkese salam, kanalıma xoş gəlmisiniz. Bugün sizə yaşıl lobyanı heç qaynatmadan öz suyunda çox ləzzətli bişirməyin üsulunu göstərəcəm. Tavamıza yağımızı əlavə edib ilk olaraq doğradığımız soğanlarımızı qəşəngcə qızardırıq. Xanımlar, siz bura biraz çəkilmiş ət əlavə edə bilərsiniz, daha dadlı və daha ləzzətli olması üçün. Amma mən bu dəfə tam tərəvəzli və yüngül olmasını istədim. Ona görə sadə hazırladım. Soğanlarımız biraz yumşalıb rəngini dəyişəndən sonra üzərinə duzunu, istiotunu və gözəl rəng verməsi üçün sərgündə vururuq və xırda-xırda doğradığımız təzə pomidorları da əlavə edirik. Pomidorla soğanı birlikdə yaxşıca qarışdırıb biraz qovurmağa buraxırıq. Pomidorlar suyunu salıb tam yumşalandan sonra doğradığımız lobyaları da bura əlavə edirik. Qapağını möhkəm bağlayıb tam bam odda 20 dəqiqə öz suyunda bişməyə qoyuruq. Lobya biraz yumşalandan sonra isə doğradığımız 2 kartofu da bura əlavə edib yenidən qapağını bağlayırıq. Xanımlar, kartofumuz da, lobyamız da tam öz suyunda pambıq kimi mükəmməl pişdi. Sonda isə üzərinə göyərtimizi də əlavə edirik. Videomu bəyəndiksə kanalıma abunə olmağı unutmayın. Hazırlayan hər kəsə nuş olsun.